Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. Məlum olduğu kimi, Qarabağ bölgəsindəki Rusiya sülh məramlı qüvvələrinin nəzarət zonasında fəaliyyət göstərən erməni separatçı administrasiyasının nümayəndələri erməni əhalisinə xüsusi formada müraciət ediblər. Erməni kütləvi informasiya vasitələri yazır ki, bir gün əvvəl Xankəndinin erməni əhalisi arasında Azərbaycan silahlı qüvvələrinin bölmələrinin şəhərə girməsi ilə bağlı məlumat yayılıb. Bu məlumat sosial şəbəkələrdə də geniş əks-səda doğurub. Şəhəri tərk etmək qərarına gələn yüzlərlə Qarabağ erməni arasında gedən söz-söhbətə görə Şuşa şəhər yaxınlığında atışma administrasiyanın bir hissəsinin Azərbaycanın qanuni hökuməti ilə əməkdaşlığa hazır olduğunu bildirməsi ilə nəticələnib. Lakin separatçı administrasiyanın nümayəndəsi Hunan Tadevasyan əhalini sakitləşdirməyə tələsib və onları yeni həyata Şuşa və Xankəndi ətrafında tez-tez atışmalara alışmağa çağırıb. Tadevasyan deyib ki, Xankəndində kiçik bir polis qrupunun zabitləri gecə-gündüz növbədədir. Lakin erməni mətbuatının yazdığına görə, Tadevasyanın çıxışı şəhər əhalisini daha da təşvişə salıb və sosial şəbəkələrdə hələ də şəhərə daxil olan Azərbaycan ordusunun bölmələri haqqında məlumat verirlər. Ermənistan ordusunda Rusiya aparatlarının necə işlədiyindən xəbəriniz varmı? Konkret az xəbər verir ki, erməni sosial şəbəkələrində bəzi gizli sayılacaq məsələlər müzakirə mövzusuna çevrilib. Həmin müzakirələr zamanı əsasən bu detalların üstü açılıb. Hamımız xatırlayırıq ki, bir neçə gün əvvəl Vardenisdəki postumuz ələ keçirildi və döyüşçülərimiz nəticədə geriyə çəkildi. Azərbaycan hərbçiləri postumuzda olarkən iki hitra rasiyası daxil olmaqla bütün sursatları və texniki avadanlıqları götürüblər. Normal bir orduda bütün batalyonun rasiya kodları dərhal dəyişir. Lakin ordumuzda dəhşətli şeylər baş verir. Kodlar hələ dəyişdirilməyib və ümumiyyətlə dəyişib-dəyişməyəcəyi bəlli deyil. Sabitlərin kodları niyə dəyişmədiyinə dair sualına ehtiyac yoxdur. Cavabı sadədir. Görünür, orada baş qərargahdakı oğlanlarımızın Azərbaycanlı hərbiçilər tərəfindən dinlənilməsinə ehtiyac duyurlar. Yaxşı, heç nəyə təəccüblənmirik. Ən maraqlısı budur ki, bütün bunlardan sonra orduya etimad göstərilməsini tələb edirlər. Bugün Rusiya Federasiyasının ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Xarici İşlər Nazirliyinə dəvət olunub. Konkret az xəbər verir ki, bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Görüş zamanı Rusiya Federasiyası Dövlət Dumasının deputatı, Rusiya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovskinin Komsomolskaya Pravda radiosunun İtogis Jirinovskin proqramının cari ilin 30 iyul tarixli buraxılışında Azərbaycanın dövlətçiliyi və rəhbərliyi ünvanına səsləndirdiyi qərəzli və təhqiramiz fikirləri ilə bağlı ciddi narahatlıq və etirazımız müvəqqəti işlər vəkilinin diqqətinə çatdırılıb. Rusiya Dövlət Dumasında deputat mandatı ilə təmsil olunan bir şəxsin bu davranışının qeyri-etik olmaqla yanaşı dövlətlərimiz arasında mövcud olan dostluq və strateji tərəfdaşlıq münasibətlərinin ruhuna uyğun olmadığı, habelə bu münasibətlərə zərər gətirilməsinə hesablanmış məsuliyyətsiz və təxribat xarakterli ifadələrin səsləndirilməsinin qəbul edilməsi olduğu vurğulanıb. Sözü gedən xoşa gəlməz hal ilə bağlı qarşı tərəfə Azərbaycan Xarici İşlər Nazirliyinin notası təqdim olunub. Erməni sosial şəbəkələrində geniş yayılan bu şəkil əslində ermənilərin ifşasına yönəlib. Konkret az xəbər verir ki, şəkildə Beyrut limanı əks olunur. Şəkil 1946-cı ildə çəkilib. Minlərlə Livan ermənisi Sovet Ermənistanına qaytarılır. İlk gəmi 1946-cı ilin iyulunda Beyrutdan ayrılaraq Batumiyə çatıb. Oradan isə qatarla Ermənistana və Qarabağa köçürülüblər. Sosial şəbəkələrin erməni segmentində əsasən belə bir sual da qoyulub. Ermənilərin Ermənistana qaytarılması ideyasını dəstəkləyirsinizmi? Ermənistana köçmək fikriniz varmı? Nə vaxt? Bəzi axmaqlar hesab edir ki, yerastdakı Rusiya bayrağının dalğalanması bizi düşməndən qoruyacaq. Eləcə də bizim təhlükəsizliyimizə zəmanət verəcək, cəsarət və çevikliyimizi artıracaq. Konkret az xəbər verir ki, bu fikirlər sosial şəbəkələrin erməni segmentində müzakirə olunan foto ilə bağlıdır.
Ermənilər bildirir ki, döyüşlər zamanı icma başçısı rusların gözü qarşısında yaralanıb və İrəvandakı tibb mərkəzlərindən birinə aparılıb. Oradan rus bayrağını götürün, bu rusvayçılıqdır. 500 metr aralıda rus hərbçiləri olala azərbaycanlılar açıq-açığına bizə hücum edir. Müttəfiqimiz öz missiyasını yerinə yetirməkdə hələ qərarlı deyil. Artıq hərbi əməliyyatlar İrəvanla 50 dəqiqəlik məsafədədir. Biz xəbərdarlıq etmişdik ki, Artsax və Gorusda döyüşməsəniz, müharibə İrəvana qədər gəlib çıxacaq. Azad edilmiş ərazilərdə dislokasiya olunan Azərbaycan ordusu bölmələrinin şəxsi heyətinin intensiv döyüş hazırlığı səviyyəsi artırılır. Müdafiə Nazirliyinin mətbuat xidmətindən konkret aza verilən məlumata görə, həmin bölgələrdə eləcədə yüksək dağlıq ərazilərdəki mövqelərdə yerləşən bölmələrdə günün nizam qaydalarına uyğun sutka boyu fasiləsiz olaraq xidmət aparılır və yüksək səviyyədə döyüş növbətçiliyi təşkil olunur. Ermənistan Silahlı Qüvvələrinin ehtimal olunan təxribatlarının qarşısının alınması ilə əlaqədar xidməti döyüş fəaliyyəti təkmilləşdirilir. Rusiya Sülh Məramlı Qüvvələrinin Qarabağdakı müvəqqəti nəzarət zonasında qalan separatçı rejimin nümayəndələri erməni əhalisinə müraciət ediblər. Yeni Sabah az xəbər verir ki, bir gün əvvəl Xankəndinin erməni əhalisi arasında Azərbaycan Silahlı Qüvvələrinin bölmələrinin şəhərə girməsi ilə bağlı məlumat yayılıb. Bu məlumat sosial şəbəkələrdə də geniş əks-səda doğurub. Şəhəri tərk etmək qərarına gələn yüzlərlə Qarabağ erməni arasında dolaşan şairlərə əsasən Şuşa şəhəri yaxınlığında baş vermiş atışma separatçı administrasiyanın bir hissəsinin Azərbaycanın qanuni hökuməti ilə əməkdaşlığa hazır olduğunu bildirməsi ilə nəticələnib. Lakin separatçı administrasiyanın nümayəndəsi Hunan Tadivasyan əhalini sakitləşdirməyə tələsib və onları yeni həyata Şuşa və Xankəndi ətrafında tez-tez atışmalara alışmağa çağırıb. Tadivasyan deyib ki, Xankəndində kiçik bir polis qrupunun zabitləri gecə-gündüz növbədədir. Ancaq erməni mətbuatının yazdığına görə, Tadivasyanın çıxışı şəhər əhalisini daha da təşvişə salıb. Və sosial şəbəkələrdə hələ də şəhərə daxil olan Azərbaycan ordusunun bölmələri haqqında məlumat verirlər. Ermənistan bu bölgəyə gələndən normal, stabil vəziyyət olmayıb. Biz buna nə vaxta qədər dözməliyik? Onlar bölgədə yaşayan xalqlarla normal münasibət qura bilmir. Daxilində digər millətdən heç kim yoxdur, hamısı köçüb gedib. Bütün bu hallar Azərbaycanı məsələni bir dəfəlik həll etməyə vadar edir. Bunun da Ermənistanı hansı vəziyyətə gətirəcəyi məlum məsələdir. Yeni Sabah bildirir ki, bu sözləri Unikal Orga hərbi ekspert Emin Həsənli ermənilərin Kəlbəcər istiqamətindəki təxribatları haqqında açıqlamasında deyib. Ermənistan 100 il Amerika, Fransa və Rusiya kimi ölkələrə arxayın oldu, nəticədə isə orduları darmadağın edildi, iqtisadiyyatları çöktü, kreditlə aldıqları texnikalar məhv edildi və s. İndi də Ermənistanın mövcudluğu sual altına düşüb. Ermənistan tam müstəqil dövlət deyil, onlar özləri qərar verə bilmir. Fransa səfiri açıqlama verdi ki, biz Zəngəzur dəhlizinin əleyhinəyik. Amerikanın səfiri Ermənistanla sərhədə gedir. Fransa ordusunun da sərhədə yerləşdirilməsi müzakirə olunur. Buna görə də Paşinyan müxtəlif fikirlər irəli sürür deyə ekspert bildirib. Həsənli onu da qeyd etdi ki, hazırda Ermənistanın mövcudluğu sual altındadır. Onlar Azərbaycandan məhv olmamaları üçün muxtariyyət istəyəcək. Ermənistan xalqı yenidən Paşinyanı seçməklə müharibə istəmədiyini bir daha bildirdi. Koçaryan müharibə istəsə də əhali istəmir. İndi isə təxribatlar davam etməkdədir. Sual yaranır ki, bəs Ermənistan nə istəyir? Özü də bütün bunlar sərhəddə baş verir. Onlar istəyir ki, münaqişə yenidən alovlansın, ATƏT yenidən qayıdıb vasitəçilik etsin və s. Amma Azərbaycan buna heç vaxt icazə verməyəcək. Əgər Ermənistan müstəqil yaşaya bilmirsə, mütləq kiminsə vasalı olmaq istəyirsə, Azərbaycanın tərkibinə keçsin, dövlətçilikdən imtina etsin, ordu da saxlamasın. Azərbaycan da öz tərkibində onlara muxtariyyət verə bilər. Onsuz da biz vaxtilə onlara 9000 kvadrat kilometr vermişik. Göyçə və Zəngəzuru da bizə birləşdirib özləri orada yaşasın. Əslində onlar da elə bizdən muxtariyyət istəyir. Yox, əgər onlar digər dövlətlərin vasalı olub bizə təhlükə yaradacaqsa, biz bu məsələni kökündən həll edəcəyik.